Hər vaxtınız xeyir olsun, hər gününüz xeyirli açılsın. Çoxdan da bir vlog paylaşmıram. Deməli, istədim elə səməni qoyurdum, elə sizinlə də paylaşım necə qoyuram. İndi bir səmənimi buradan göstərdim sizə qoyduğumu. Bu cür, baxın, belə 2 gün istaqda qoydum qaldı. Hardasa bir gün deməli torbada qoydum. Deməli qaldı süzdüm. Torbada o formada da nem formada qoydum qaldı və başladı çıxlamağa. Bilmirəm burada görsənir ya yox. Artıq ucu belə çıxandan sonra yayıram padnusa. Ortasını da bu cür belə bakal qoymuşam. Ortasına çünki butulka eləyəcəm. Onu da sizinlə paylaşım necə eləyirəm. Deməli gördüyümüz bu bitdi. Apteklərdə olan bitdəndir. Mən bunu butulka götürdüm. Bu aroma butulkasıdır. Hər hansı butulka ola bilər. Yəni bu formada olsa daha yaxşıdır ki, burada dərinliyi çox olmasın. Və bu cür alt hissəsi şüşə qalmaq şərti ilə, yəni altına vurmamaq şərti ilə hər tərəfli biraz çalışırıq qalın formada bintimizi dolayaq və axırda üstündən biraz belə bağlayıb, möhkəmləşdirib. Baxın, göstərdim mən sizə, baxın. Və uzun belə deyim də quyruq saxlayıram və bunu içinə atıram. Hər dəqiqə bunu islatmağa ehtiyac qalmır. Bunu deməli içinə atıram bu formada və altından baxıram ki, həqiqətən də altına dəyir ya yox. Kəsəndə də ucuna baxmalıyıq ki, bura qədər gəlsin. Biraz da artıq olsa problemi yoxdur. Və bunun içinə su dolduracağam. Özü lazımı qədər su əlavə edir. Həmin bu bint vasitəsi ilə suyun götürəcək. İndi ola bilər də baxarıq ki, görsək az, çox, indi ola bilər biraz lazım olarsa, özümüz sonra da belə yüngülvari belə su çiləyərik. İndi bu vəzəri toxumudur. Bunu da dünəndən islağa qoymuşdum, islanıb, şişib. Və bu cür biraz yarısını eləmişim. Birdən ağlıma gəldi ki, elə çəkib sizlərlə də paylaşım. Bu cür, belə əlimə alıram, bu formada. Əlimə alıram və butulkanı bu cür tuturam. Gördüyümüz kimi, eləmədiyim yerdə bax. Bu cür, bu formada başlayıram yaymağa. Bu belə yayıram. Çox qalın qat da yaymırıq, amma boş yeri də qalmamaq şərti ilə də elə cür yaymalıyıq ki, arasında boş yeri qalmasın. Hər tərəfli. Hər il mən bunu eləyirdim, daha doğrusu keçən eləmədim. 2 il olar ki, hardasa 2-3 il oldu eləmirəm. Bilmirəm niyə, nəsə bu illəri yenə belə ağlıma gəldi ki, eləyim. Alanda bəzən elə bilirik ki, bu vəzəri toxumudur bu arada, onu da deyim. Vəzəri toxumudur. Alanda elə bildim çox az olacaq. Bir rumka aldım. Elə bir ki, hərdə bir rumka. Dedim birdən az olar. İstatdım ki, yox, əməli başda hətta bir butulkanı da görür, hələ artıq da qalır. İndi mən bunu elə cür eləmək istəyirəm ki, hər tərəfini tutsun və heç bir yerində boşluq qalmasın. Amma çox incə də yaymırıq da. Yəni biraz elə cür yaymalıyıq ki, yəni hər tərəfi belə eyni dərəcədə olsun. Və butulkamız deməli hazırdır, səmənimiz, butulka səmənisi. İndi bunun içinə su dolduracağım. Ehtiyatla dolduraq ki, kənarlarını axıtmayaq. Və bacardığımız qədər eləyək ki, hər tərəfinə yayılsın və çox qalın etməyək. Çünki qalın olduqca bu jele kimidir, axır üzü aşağı axır gəlir. Ona görə çox da qalın olmamalıdır. Hətta bu eləyirəm, hələ çox qalın eləməmişim. Yenə görürsünüz ki, istərsəməz baxıram ki, belə axımlı olur da. Ona görə biraz özünü tutana qədər mən çalışıram biraz üstü üzərində oynayım. Və biraz qaldı. Bu qalanın da deməli gətirim bunu göstərdim sizə necə eləyirəm. Və bu qalanın da oradan buradan bu cür istəyirəm buradan belə eləyim səmənin arasında və bitsin. Görək necə olacaq. Heç eləməmişəm. İlk dəfə olacaq. Bu eləyirəm belə səmənin arasında bu toxumu səpirəm. Görək necə olacaq. Yaxşı olar inşallah. Yəni xeylimdə qalıbdı da, yəni xeylimdə qalıb. Bir boş qabda da əlavə eləmişəm səməni. Ona da qataram. Görək necə olacaq. Yaxşı olar amma. Və indi mən bunu götürüm.
amma necə deyim, ehtiyatla daha doğrusu qoyuram bura və bu qədər. Və həm bu düzələcək, həm də bu səmənim düzələcək. İnşallah ki, yaxşı çıxar Allahın izni ilə. Görək necə olacaq. İndi mən buna da su əlavə edim və səmənim hazır.